Venesiyada keçirilən məşhur İtaliya karnavalı hər il minlərlə insanı oraya cəlb edir. Əksəriyyəti kostyumlarda olan şən insanlar bazar günü Canaggiore kanalı boyunca hər il keçirilən qayaqların karnavalına baxmaq üçün toplaşıblar. Bu il paradı İtaliyada Pantegana adlandırılan böyük siçalı formasında olan qayaq başçılıq edib. Çox xoşbəxtəm. Burada müxtəlif kostyumlar, maskalar və Venesiya paltoları geymiş insanları görürəm. Bu heyrətamizdir. Karnavallar mövsümündə Rio de Janeiro məşhur yerlərdən biridir. Braziliya yanvar ayında su damının ölümcül aşması da daxil olmaqla ötən il bir sıra çətinliklərlə üzləşib. Karnaval iştirakçıları əhalini şənləndirmək üçün əllərindən gələn edəcəklərini deyirlər. 2019-cu il elə də yaxşı başlamayıb. Musiqiçilər üçün karnavalın əsas məqsədi insanlara problemlərini unudub, onları az da olsa əyləndirməkdir. Çətin bir andan keçdiyimiz üçün bu heç də asan olmayacaq. Lakin biz insanları ruhlandırmaq və xoşbət etməyə çalışacağıq. Karnavallar çox vaxt mövcud siyasi vəziyyətlərlə əlaqəli məyusluğu ifadə etmək üçün gözəl vaxtdır. Dünya liderlərinin məsxərəli əyləndirən maskaları və geyimləri çox yayılıbdır. Macron, Trump, Putin... Film qəhrəmanlarını canlandırmaq da çox populyardır. Lakin bəzi ölkələr ənənələrə sadiq qalırlar. Boliviyada şənliklər iştirakçıların karnavalın ruhunu oyatmaq üçün səs salmaq və onu qəbirdən çıxmağa səsləməklə başlayır. Karnaval ənənələri bütpərəslik dövründən günümüzə gəlib. İnsanlar qışı qorxutmaq və yeni ili qarşılamaq üçün qorxulu kostyumlar geyinirdilər. Makedoniyanın Vefçani kəndində ortodoks xristianları yeni ilin başlanğıcını Yulian təqvimi ilə küçə karnavalları və qədim bütpərəstlik adətlərinə əsasən qeyd edirlər. Sloveniyanın ən qədim şəhəri olan Ptuj, UNESCO tərəfindən qorunan zəng ənənəsi ilə yer üzündən qış və pislikdən xilas olmaq və eləcə də baharı və münbit ili qarşılamaq üçün istifadə edir. İsveçdəki Alp dağlarında keçirilən xizək üzə dünya çempionatında nəhəng mifik heyvanlar geymiş 6 nəfərdən ibarət qrup var idi. Biz burada hər idmançını və hər idmanı dəstəkləyirik. Lakin kim bilir, bəlkə də bu zənglər onların həmyerlisi İlka Stuşiçi, qadınlar arasında qızıl medal qazanmağa kömək edən qədim Slovak ruhunu oyadıb.